Dostlar her vaxtınız xeyir olsun. Bilirsiniz ki artık yeni ilə çok az kalıp ve biz her bayramda daha belə deyim de özel o təmizliyə üstünlük veririk biz Azərbaycan xanımları. Onun için de ben bugünləri sertif təmizləyici, kimyəvi təmizləyici bir şirkətdən müraciət elədim. Ve sağ olsunlar mənə oradan çok güzel xanımlar gəlirlər. Bu dəqiqə onlar belə görsə də çalışırlar düzdür. Yəni bir xanım oradadır, bir xanım öbür otaqda çalışır. İstərdim bu şirkət haqqında sizə bir informasiya verim. Həqiqətən də çox gözəl, çox özəl, özlərinlə gətirdiyi bax bu aparatıyla və kimyəvi təmizləyən maddələrlə birlikdə bu gözəl evimi daha da gözəlləşdirəcəklər. Siz də bu yeni il kampaniyaya qoşulmaq istəyirsinizsə, mütləq bu şirkətə zəng edin. Super.